Salam, dəyərli Senta TV izləciləri, hər birinizi salamlayıram. Sizlə mən siyasi bloqer Orxan Ağayevəm. Bu gün də sizə Tahir İmanov haqqında danışacağam. Tahir İmanov astevə verdiyi müsahibədə deyib ki, cəvan-cəvan oğlanlar gedib Avropada yaşayırlar və qrantlar hesabına başlayıblar Azərbaycan xalqını, Azərbaycan dövlətini təhqir eləyə. Və mən də üzümü tuturam Tahir İmanova. Tahir İmanov. Sən o insansan ki, 2007-ci ildə Qubada, altı ağacda istirahət eliyirdin. Ağ Prado-nda var idi, səhv eləmirəmsən. Və bir dostunla orada hər bir insan kimi istirahət edirdin. Və qızlarla keyf edirdi. Cavan oğlan edir. Deyirsən ki, kişi oğlanlarla keyf edir. Baş görürsən, bizim o kasıb qardaşlarımız, əqdilə insanlarımız o sən elədin istirahətlərin niyə 1 faizini ələyə bilmərlər.dirsən ki, grantlar hesabına biz Azərbaycan xalqını təqdir edirik. Yalansa, səni Allah qənim olsun. Əgər biz Azərbaycan xalqını təqdir ediriksə, əgər biz kimdənsə grant alırıqsa, Allah sənə elə bir dərt versin ki, onun dərmanı yalnız bloqerlərdə olsun. Kişisən, özü kişi kim apar? Deyirsən ki, kişi deyillər. Öz profilləri ilə girmirlər. Şükür Allah'a. YouTube kanalında, Hüsen TV-də mən öz adımlayam. Orxan Ağayev. Facebook-da da hamsinin. Amma sənin kimi nə pulun qarşılığında, nə şanın şöhrətinin qarşılığında heç nəyə əyilməmişəm. Sən Həm punqa qarşılığında, həm də bu hökumətin qarşılığında hər şeyə əyilmisən. Sən öz vicdanını belə satmısan. Siz düz söz, insanlara deyə bilmirsiniz. Sənin cürətin çatıp Ford Muradov şəhid ailələrinə təhqir eləyəndə Tahir İmanov hardaydın? Polis şəhid ailəsinə əl qaldıranda hardaydın? Hə, sol doğrudur. Büdülləri Azərbaycan hakimiyyəti başda gedən İlham Əliyev və Mehrəman Əliyeva ölkənin milyardlarını tələyirlər. Niyə səsin gəlmir? Sən kişisən, ha? Hə? Hə? Sən yolda diyanan fayşələr var ha. Onlardan da pissəm. Çünki gözün görür, amma dilin danışmır. 60 sm. Deyirsən ki, niyə burada danışmırdılar? Sən bilmirsən, Azərbaycanda danışanı dilini kəsirlər. Elvin İsayov danışdı. Han Elvin İsayov, Azərbaycan türbəsində gündə işkəncə verirsiniz Elvin İsayova. Ha şərəfsiz yığınları. Nə istəyirsiniz? Biz Azərbaycan xalqına düzgün informasiya çatdırmağı borcluyuq. Və Azərbaycan hakimiyyətini Yerigasa təhqir edirik, tənqid edirik. Bu da bizim vəzifəmizdir. Çünki onlar bizim analarımızı, bacılarımızı təhqir edir, əks cavabı da alırlar bizlərdən. Sənin kimi yaltaqlanmırıq. Çünki Anar Məmmədov İlham Əliyevin dostu olub. Siz də nə qədər də olmasa İlham Əliyevlə yaxın olmuşsunuz büyünə kimi də 72 səhabələniz edirsiniz, daflıq edirsiniz, hacı şakirlik edirsiniz. Ayıb deyilmi? Vicdanın varmı sənin? Şəxsiyyətin varmı sənin? Yoxdur, itirmisiniz, şəxsiyyətinizi belə itirmisiniz. Yalan sözlərlə cəmiyyəti alaldım. Get özünü tanı.